Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İnsult keçirən xalq artisti Nisa Qasımovanın yeni görüntüsü yayılıb. Axşam az xəbər verir ki, videonu müğənni özü paylaşıb. Bir neçə gün əvvəl ad günü olan Qasımova özel gününü evində qeyd etdiyini vurğulayıb. Qeyd edək ki, Nisa Qasımova bir müddət əvvəl insult keçirib. Müğənni hazırda müalicə alır. Allah şəfa versin.